Fransanın bitməyən erməni sevdasına və Azərbaycana olan qərəzindən danışacağıq. Bu, təbii ki, yeni mövzu deyil, amma dönə-dönə təkrar edilməli məsələdir. Elə yerli telekanallara müsahibəsində ölkə prezidenti də Fransanın müəyyən dövrlərdə ölkəmizə qarşı təhdid və böhtanlarını da yada saldı, onların niyyətlərinin boşa çıxdığını da söylədi. Cənubi Qafqazda hadisələr yeni və daha həlledici mərhələyə qədəm qoyub. Regionun güc mərkəzi kimi bu yöndə Azərbaycanın üzərinə düşən məsuliyyət daha böyükdür. Təbii ki, rəsmi Bakı bunu yaxşı anlayır və ölçülü biçili, istiqamətli siyasət yürüdülür. Bura cəsarətli ifadəsində əlavə etmək mümkündür. Belə ki, əgər əvvəllər Azərbaycana qarşı qərəz göstərən dövlətlərin adı çəkilmir, sadəcə diplomatik dillə tənbih edilirdilərsə, indi bu mərhələ geridə qalıb. Ölkəmizə, dövlətimizə qarşı duranlar cəmiyyətə açıq şəkildə və özü də faktlarla bəyan edilir. O müharibə dövründə çox gərgin, necə deyərlər, münasibətlərimiz olmuşdur. Müharibə dövründə Fransa bizi açıq aydın ittiham edirdi, şər atırdı, böhtan atırdı. İndi mən onlardan üzxaqlıq tələb edirəm. Onlar bizi şərləmişdilər, demişdilər ki, biz cihadçıları gətirmişik. Bir dənə də sübut yoxdur. Üzr istəyiblər mi bizdən? Yox. Bəli, Azərbaycan prezidenti dövləti və xalqı adına üzr tələb edir Fransadan. Haqq edir, haqqı olduğunu tələb edir. Və bununla da həm də dövlətinin gücünü, nüfuzunu bəyan etmiş olur. Və sözsüz ki, bu mesaj təkcə Fransaya deyil. Elə Azərbaycanı təhdid edən hər bir ölkəyədir. Prezident yerli telekanallara müsahibəsində Azərbaycan-Ermənistan münasibətlərinə Fransanın yanaşmasını anlaşılmaz adlandırdı. Doğrudan da müasir dövrdə beynəlxalq münasibətlər sisteminin nahəng təşkiləməsi üçün dövlətlər arasında qarşı durmanı və gərginliyi yoxsulluğu və əməkdaşlığı təşviq etmək daha səmərəli hesab olunur. Fransanın Cənubi Qafqaz siyasətində isə biz bunun əksini görürük. Fransa prezidenti hər vəclə Azərbaycan ilə Ermənistan arasında münasibətlərin nizamlanması ilə bağlı aparılan danışıqlara müdaxilə etməyə çalışır. Ermənistanı sülh müqaviləsini imzalamaq üçün əlavə şərtlər irəli sürməyə sövq edir və bununla da bölgədə təhlükəsizliyin bərqərar edilməsinə maneçilik törədir. Siyasi təhlilçilər onda deyirlər ki, Azərbaycan 30 il bundan əvvəlki ölkə deyil, zəfər və qələbə qazanmış ölkədir. Beynəlxalq siyasət sistemində sözü və yeri olan bir dövlətdir. Bunu Fransa və bu xisləti olan ölkələr də dərk və qəbul etməlidirlər. Onu da bilməlidirlər ki, Qarabağda nə baş verəcəksə, bunun birbaşa Azərbaycana dəxli var. Digərlərinə yox, rəsmi Bakı bu mövzunu heç kimlə müzakirə etmək niyyətində deyil və heç vaxt olmayacaq da.